Sentyabrın 29-unda İsmail mənə zəng etdi ki, xanım evdə yoxdur. Xanım da qorxusundan mənə demişdi ki, onun yerini heç kimə deməyik. Bu sözləri Oxu Azar açıqlamasında sentyabrın 30-unda Nizami rayon polis idarəsinin post patrol xidmətinin əməkdaşı polis nəfəri İsmail Məmmədovun xidmətdə olarkən 24-cü polis şöbəsində xidməti silahdan atəş açaraq qətlə yetirdiyi həyat yoldaşı xanım Məmmədovanın anası Yetər Əliyeva deyib. Onun sözlərinə görə qızının əziyyət gördüyünü oğlanın ailəsi bilsə də onu müdafiə etməyib. Qaynanası da oğlunun xasiyyətinə görə onun öhdəsindən gələ bilmirdi. Qızım deyildi ki, İsmail qoymurdu ki, pəncərədən paltar asın. Deyildi ki, səhər süb tezdən hava işıqlanmamış paltarı as, bir də gecə qaranlıq düşsün yığarsan. Xanım bunları mənə deyirdi, amma imkan vermirdi qarışmağa. Qızım bizdən nəyinicə istəyib, biz ilə etmişik. İstəmirdi ailəsi dağılsın, uşaqları atasız qalsın. Deyildi düzələcək, qızım savadlı idi, amma qoymurdular işləməyə. Düşünürdülər ki, qızımın öz qazancı olsa sözə baxmaz. 42 il müəllim işləmişəm, yoldaşım icra hakimiyyətində müavin işləyib. Bizim necə ailə olduğumuzu hamı bilir. İsmail özü mənimlə danışanda deyirdi ki, Yetər xala sizin ailə çox yaxşıdır. Yetər Əliyeva deyir ki, İsmail Məmmədov kənarda heç vaxt bu cür xasiyyətlərini göstərməyib. Biz sonra bilmişik ki, nişanlı vaxtı da xanımı döyüb. Amma bir-birlərini çox sevirdilər deyə heç biri əl çəkmirdi. Düşünürdü ki, xasiyyəti dəyişər. Heç vaxt xanımı qınamamışıq ki, özün seçdin, ailə qurdun. Heç vaxt üz döndərməmişik qızımdan. İsmail onu tez-tez döyülmüş, amma xanım çox bərk döyüləndə əlaçsız qalıb deyirdi. Bir dəfə uşaqları xanımın əlindən almaqla təhdid ediblər. Xanım da uşaqlarsız qala bilmərəm dedi və barışdı. İsmail Məmmədovun atasının Xocalıda şəhid olmasından travma yaşaması və bu travmanın məlum hadisələrə gətirib çıxarmasına dair səsləndirilən fikirlərə münasibət bildirən Yetər Əliyeva iddia edir ki, onlar Xocalı faciəsi zamanı kənddə olmayıblar. İsmailın anası Elmira xanım özü danışırdı ki, yoldaşı həmin Ərəfədə ailəsini bir ay qabaq Ağdama aparıb, Xocalıda özü tək qalıb. Ona görə də uşaqlar Xocalı faciəsinə şahid olmayıblar. Buna baxmayaraq, mən o ailəyə hörmət etmişəm, şəhid ailəsidir, qəlbləri sınıqdır, tək başına 7 uşaq böyüdüb deyirdim, sözlərini çevirmirdi. Oğlanın bacıları da qızımı çox istəyirdilər. Həmişə qardaşlarının xanımı döyməsinə qarşı çıxırdılar. Həmişə deyirdik ki, İsmail qadına qıza vurmaq olmaz. İstənərlər bir şillə vurarlar, başa düşmək olar, amma bu dərəcədə döyüb öldürmək olmaz. Yetər Əliyeva deyir ki, hadisə baş verən gün İsmail Məmmədov ona telefonla zəng edib. İşdən evə gələndə xanımı görməyib. Mənə sentyabrın 29-unda zəng elədi ki, xanım haradadır. Mən də demədim haradadır. Xanım demişdi ki, ana qurban olum, yerimi deməyin. Digər baş verənləri də bilirsiniz. İsmail hadisədən sonra deyib ki, xanımı vurandan sonra güllələrin yarısını da özünə vuracaq. Təhqiqatçı onu tutub saxlayıb ki, hadisənin qabağını alsın. Amma saxlaya bilməyib. İsmail Məmmədovun bacıları da qardaşlarının hərəkətindən peşmanlıq duyurdular, amma bacıdırlar, onları da başa düşdüyünü deyən Yetər Əliyeva ona bu faciəni yaşadanları unutmayacağını deyib.